çox hallarda rayonlardan gələn məlumat belədir ki, hər şey əladır, hər şey yaxşıdır. Biz burada belə də ən yüksək səviyyədə bütün işləri qururuq. Amma dərinə baxanda görürsən belə deyil. Yalan məlumatlar ötürülür bəzi başçılar tərəfindən. Özlərini göstərmək üçün, yaxud da ki, öz nöqsanlarını örtbasdır etmək üçün yalan raportlar verilir. Həqiqəti əks etdirməyən məlumat verilir. Rayonların inkişafı ilə bağlı, mövcud olan problemlərlə bağlı. Buna görə mən də rayonları tez-tez gəzirəm ki, xalqın dilindən eşidim o problemləri. Və biz bu problemləri həll etməliyik. Onları belə də kimsə əgər malalamaq istəyirsə, səhv yoldadır. Sağ olun dostlar. Söhbətimizə başlamazdan öncə Quba rayonu İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev və onun yaxın ətrafının mənə qarşı yönəlmiş sifarişli PR ittihamına cavab olaraq onu bildirmək istəyirəm ki, bəli, etiraf edirəm ki, mənim araşdırmalarımın sifarişçisi var və bu şəxs dövlət başçısı İlham Əliyevdir. İctimai nəzarət rayonlarda daha güclü olmalıdır. Buna nail olmaq üçün müvafiq təkliflər hazırlayın ki, ictimaiyyəti bizim ümumi işimizə biz cəlb etməliyik. Həm onlar öz səylərini göstərsinlər, ictimaiyyət nümayəndələri, həm də sizin işinizə, dövlət orqanlarının işinə nəzarət etsinlər. Əgər biz buna nail olsaq, onda hər hansı bir xoşa gəlməz hadisə baş verərsə, dərhal biz ondan xəbər tutub, lazımı tədbirləri görəcəyik. Bəli dostlar, gördüyünüz kimi sifariş eləməz Ziyəddin Əliyevi icra başçısı təyin olunmasını təsdiq edən imzanın sahibi tərəfindən açıq efirdə səslənib. İndi isə keçək araşdırmamıza. Hər şeydən öncə ondan başlayaq ki, Ziyəddin Əliyev kimdir? Məşhur olan avtobioqrafiyasına görə Əliyev Ziyəddin İsmail oğlu 27 iyun 1963-cü ildə Ermənistanın Krasnoselski rayonunun Ardanis kəndindən azan olmuşdur. Azərbaycan İnşaat Mühəndisləri İnstitutunu bitirib, ixtisasca inşaat mühəndisidir. Öz əmək fəaliyyətinə 80-ci ildə Azərbaycan Kənd Təsərrüfatı Texnikası layihə kantorunda başlayan Ziyəddin Əliyev 1981-1983-cü illərdə hərbi xidmətdə olub. 1984-1993-cü illərdə Bakı Mühəndis Tikinti Trestində mühəndis, böyük mühəndis, müdir, 1993-1998-ci illərdə İnşa Elm İstehsalat Mərkəzinin direktoru, 1999-2001-ci illərdə Bakı Şəhər İcra Hakimiyyətinin Mənzil Kommunal Departamentinin Yol Təmir Tikinti Birliyində İdarə Rəisi, 2001-2002-ci illərdə Bakı Yol Tikinti Servis Səhmdar Cəmiyyətinin Material Tərkilat Sahəsinin rəisi 2002-2008-ci illərdə Bakı Yol Tikinti 1 Səhmdar Cəmiyyətinin direktoru 2009-2010-cu illərdə Azərbaycan Respublikası Nəqliyyat Nazirliyinin Azəryol Servis Səhmdar Cəmiyyətinin 77 sayılı yol istismarı məhdud məsuliyyətli cəmiyyətində baş mühəndis 2010-2013-cü illərdə Mühəndis Yol Təmir Tikinti məhdud məsuliyyətli cəmiyyətində baş mühəndis 2013-2015-ci illərdə Azəryol Servis Səhmdar Cəmiyyətinin 81 sayılı yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin rəisi 2015-2017-ci illərdə Azər Avtoyol Səhmdar Cəmiyyətinin Bakı 2 nömrəli yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin direktor vəzifələrində çalışır. Azərbaycan Respublikası Prezidentinin 20 fevral 2017-ci il tarixli sərəncamı ilə Azərbaycanda yol nəqliyyat infrastrukturunun inkişafında xidmətlərinə görə əməkdar mühəndis fəxri adı verilir.
Bundan sonra isə həmin ilin sonunda Azərbaycan Respublikası Prezidentinin 2 dekabr 2017-ci il tarixli sərəncamı ilə Quba rayon icra hakimiyyətinin başçısı təyin edilir. Ziyəddin Əliyev Quba rayonuna icra başçısı vəzifəsinin səlahiyyətlərini həyata keçirməyə başlayan kimi, yəni 2017-ci ilin dekabr ayında kresloya oturan kimi 11 nəfəri dərhal işdən çıxarır. Təbii ki, adətən yeni təyin olunan hər bir icra başçısının öz komandası ilə gəldiyini adət edən Şimal, xüsusən də Quba əhali bundan heç duyub da düşmür. Ziyəddin Əliyevin 2018-ci ildən bugünə qədər olan fəaliyyətini araşdırarkən, ortada olan rəsmi faktlar isə araşdırmaçı jurnalistlərin diqqətini çəkməyə bilməz. Beləliklə, diqqət edək. Gəldiyi gündən cəmisi 10 gün sonra dırnaq arası ətrafını təmizləməyə başlayan Ziyəddin Əliyev, dekabr ayının 12-sində özünün birinci mavini Yusif Abidovu işdən çıxararaq onun yerinə özünün yaxın dostu, həmçinin ailəvi səmimi münasibətləri olan yolçu həmkarı Aydəmir Manafovu gətirib. Daha sonra humanitar məsələlər üzrə mavini Rəxşəndə Bayramovanı işdən çıxarır və onun yerinə Səidə Abbasova təyin edir. Onu da qeyd edim ki, Səidə xanım son günlərə qədər onun komandasında fəaliyyət göstərən təktük şəxslərdəndir ki, hazırda aralarında qədim Quba xalçası üstündə müəyyən soyuqluq yaransa da, körpülər tam yanmayıb. Münasibətlər soyuq da olsa davam edir. Bu barədə isə növbəti buraxılışlarımızda daha ətraflı danışacağımdan indi diqqəti yayındırmaq istəmir. Bəli, əziz dostlar, vəzifəyə təyin olunan kimi işinə məhz işdən çıxarma ilə başlayan bu köhnə yolçu, bugünə qədər təkcə özünün birinci malum postunda oturanları 3 dəfə dəyişir. Yusif Abidov, Aydəmir Manafov, Allahverdi Xudaverdiyev və Tariyev İbrahimov. Ziyəddin müəllimin bu dırnaqarası kadr siyasəti təkcə bununla bitmir. İcra hakimiyyəti binasında həmçinin iqtisadi məsələlər üzrə mavin postu da bu müddət ərzində 4 dəfə dəyişib. Nəsrullah Əliyev çıxarılıb, yerinə Allahverdi Xudaverdiyev qoyulub. Bir müddət sonra Allahverdi Xudaverdiyev çıxarılıb, yerinə Xanlar Heybətov qoyulub. Bir müddət sonra Xanlar Heybətov çıxarılıb, yerinə Ruslan Şahbalayev qoyulub. Düzdür, Ruslan Şahbalayev hər nə qədər inzibati məsələlər üzrə Ziyəddin Əliyevin şəxsi kassası, yəni rayonda proseslərdə xüsusi kassa rolunu oynayan 2 nəfərdən biri olsa da, hələ də öz icra etdiyi vəzifəsinə təsdiq oluna bilmir. Bundan başqa, Ziyəddin Əliyev 2 dəfə ümumi şöbə müdürünü dəyişib. Vüqar Rəşidovu çıxarıb, Neyman Hüseynovu təyin edib. 4 dəfə ərazi idarə etmə şöbəsində dəyişiklik yaparıb. Nizamettin Əmrullayevi çıxarıb, yerinə İlham Quliyevi qoyub. Bir müddət sonra İlham Quliyevi çıxarıb, yerinə Tariyel İbrahimovu qoyub. Bir müddət sonra Tariyel İbrahimovu çıxarıb, yerinə Fərid Ağayevi qoyub. Az qala bütün otaqlara dırnaqarası əl gəzdirən bu qəhrəman və əməkdar yolçumuz hüquq şöbəsində yerindən tərk etməyi unutmayıb. Bu şöbəni də 3 dəfə vəzifə zəlzələsi ilə silkələyən Ziyəddin müəllim gəldiyi gündən Hikmət Yasinovu çıxarıb, yerinə Rəşad Hüseynovu təyin edib. Bir müddət sonra isə Rəşad Hüseynovu çıxarıb, Ramil adlı bir nəfəri təyin edib. Təəccüblənirsiniz? Hələ harasıdır? Təkcə memarlıq şöbəsində 3 dəfə dəyişiklik aparan bu qəhrəman yolçumuz Fikrət adlı şəhər memarını işdən çıxarıb, yerinə Hidayət adlı şəxsi qoyub. Bir müddət sonra isə Hidayət müəllimi işdən çıxarıb, yerinə Xaçmazda Şəmsəddin Xanbabayevin qanunsuz əməllərini həyata keçirərək torpaq məsələləri, çirkli memarlıq, maliyyə fırıldaqları üzrə ixtisaslaşmış Şahin Aslanovu təyin edib. Maraqlıdır, deyilmi? Bəli, bu minvanla qəhrəman yolçumuz təkcə 4 dəfə Quba şəhər icra nümayəndəsini dəyişib. 4 icra nümayəndəsi. Təsəvvür edirsiniz. 3 ildə 4 icra nümayəndəsi. 2 dəfə kommunal təsərrüfat işlərinin rəhbərini dəyişən bu əməkdarımız gəldiyi gündən bugünə qədər rayonda olan 31 icra nümayəndəsindən 23-ünü dəyişib. Ümumilikdə bütün idarələrə əl gəzdirməyi bacaran bu qəhrəman yolçunun bir icra nümayəndəsini işdən çıxarıb, bir neçə müddət sonra eyni adamı yenidən işə götürməsinin 20 min manata başa gəldiyini nəzərə alsaq, bütün bu təyinatların Ziyəddin Əliyevə neçəyə başa gəldiyini təsəvvür etmək çətin deyil. Keçək məsələnin başqa tərəflərinə. Qeyd etdiyim kimi, müxtəlif bəhanələr, şər, böhtan, şantaj, zor,
təhdid və hədə qorxu ilə baş verən bu işdə çıxarmalardan isə ən əvvəl ziyan çəkən də Ziyəddin Əliyevin özüdür. Hər nə qədər ümumiyyətlə dövlət və siyasət adamı olmasa da həyatını yolçuluğa və bu yoluna biznes quraraq ömrünü böyük pullar qazanmağa həsr edən bu icra başımızın ağlına gəlməyib ki, öz razılığı olmadan böyük narazılıqla işdən kənarlaşdırılan bu şəxslərin hərəsinin də bir dostu mütləq var və dostunun da dostu var. Ziyəddin Əliyevin mətbəxində sırf onun əmri ilə qanunsuz işlərə imza atmağa məcbur qalıb. Sonradan yolçunun sudan quru çıxması üçün qurban seçilərək ədalətsizcəsinə işdən çıxarılan bu adamlar təbii ki, özlərini və ya deyək ki, başlarına gələn bu Ziyəddin müsibətlərini hər öz dostuna yaxınına danışaraq kədərini bölüşüb. Beləliklə də hərənin bir dostu hesabı ilə icra hakimiyyətinin kabinetləri ən azı 52 nəfər tərəfindən 2 nəfərə danışılıbsa, bu deməkdir ki, artıq Ziyəddin Əliyevin dırnaqarası inzibati biznes sirlərini 156 nəfər bilib. Dostumun da dostu var məntiqi ilə, hər dost da özünün 3 nəfər dostuna bu söhbəti danışsa, artıq dırnaqarası sirləri bilənlərin sayı 468 nəfərdir. Artıq o 468 nəfərin də dostlarını və onların da dostlarını düşünsək. Bu həm də o deməkdir ki, Quba kimi bir rayonun icra hakimiyyətinin küçədə, çayxanada, restoranda danışılıb müzakirə olunmayan heç bir sirri qalmayıb. Ancaq nəzərə alaq ki, icra hakimiyyəti kimi ciddi bir qurum hər nə qədər bu biznesmen yolçu tərəfindən belə vəziyyətə düşsə də, hər halda rayonun ən üst qurumudur və buranın söz-söhbətləri birbaşa Prezident Administrasiyasının tapşırıqları sirləri ilə bağlıdır. Belə bir mənzərədə bu adamın necə və niyə, hansı məqsədlərlə kimə qulluq etdiyi də böyük sual doğur. Məsələni daha yaxşı anlamaq üçün baş verənlərə indi də başqa aspektdən baxın. Heç kəsə sir deyil ki, hökumətdə baş verən bütün təyinatlar keçmişdən dəb olduğu kimi qohumluq və regionçuluq prinsipləri ilə həyata keçirilir. Hər nə qədər dövlət başçısı son vaxtlar bu siyasətin dəyişməsinə çalışsa da, təəssüf ki, bu problem hələ də öz həllini tapmayıb ki, bunun da öz subyektiv və obyektiv səbəbləri var. Bəs bunu bildiyimiz halda, haqlı olaraq Ziyəddin Əliyevdən soruşmaq istəyirəm. Cənab qəhrəman yolcu, siz heç bir arxası olmayan, himayədarı olmadan, heç bir region və ya sizin başqa vəzifə alqı-satqı prosesinin standartlarının heç birinə sahib olmayan Quba cəmaatını bugünə qoymaqda məqsədiniz nədir? Və ya sualı bir başqa cür qoyun. Axı sizi bura təyin edərkən, cəmaatın dərdisərinə şərik çıxıb, xalqın yanında olub, dövlət və dövlət strukturlarının daha möhkəmlənməsini tapşıran ölkənin birinci şəxsi, sizin səbəbsiz olaraq müxtəlif bəhanələrlə şər, böhtan, şantaj, zor, təhdid, və hədə qorxu ilə işdən çıxardığınız, başqa sözlə desəm, bütün karyerasını məhv etdiyiniz insanların sayından, aqibətindən xəbər tutanda sizə niyə sualını versə, cavabınız nə olacaq? Və ya bir başqa sual da verin. Bu qədər adamı sırf öz şəxsi mənafiyiniz ucubatından işdən dərbədər edəndə ölkənin siyasi kadr potensialına vurduğunuz zərbənin fərqindəsinizmi? Deməyin ki, günahları olub çıxarmışam. Çünki özünüz də əla bilirsiniz ki, bu belə deyil. Məsələn, təkcə sizin Xanlar Heybətovun işdən çıxarılma mənzərəsini xatırlada bilərəm. Olay belə baş verir. İmran adlı bir nəfər Quba rayon Haput kənd sakini Arif Mustafayev adlı bir yerlisinə müraciət edərək icra başçısından sürüsünü saxlamaq üçün öz kəndinin yaxınlığında yaylaq yeri icarəyə götürmək istədiyini deyir. Arif Mustafayev də öz tanışı Elnur Əlimov adlı şəxsə bu barədə bildirir. Elnur Əlimov da öz dostu, həm də icra nümayəndəsi işləyən Ramin Nəcəfova deyir. Ramin Nəcəfov da gəlir Quba rayon icra başçısının iqtisadi məsələlər üzrə mavini Xanlar Heybətovun yanına. Ardını özün əla bilirsən, ancaq tamaşaçılar üçün, buraxılışı izləyən qurumlar üçün də danışın. Deməli, əziz dostlar, Xanlar Heybətov bu bizim yolçu icra başçısına yaxınlaşaraq mövzunu ona məruzə edir. Ziyəddin Əliyev əvvəl 15.000 manat rüşvət istəyir. Söhbət bir-birinə ötürməklə çoban İmrana gəlir çatır. İmran kişi bu qədər pulunun olmadığını bildirir və uzun çək-çevirdən sonra 12.000 manat pul
düzeldərək Arif Mustafayevə verir. Arif Mustafayev də aldığı pulu son qəpiyinə qədər sayıb Elnur Əlimova verir. Elnur Əlimov da pulu son qəpiyinə qədər sayıb dostu və icra nümayəndəsi Ramin Nəzəfova verir. Ramin Nəzəfov da pulu son qəpiyinə qədər sayıb icra başçının adını Xanlar Heybətova verir. Xanlar Heybətov da təbii ki, pulu gətirib öz şeyxinə çatdırır. Bu uzun prosesdən sonra Çoban İmrana yarı yarımçıq bir sənəd verilir və deyilir ki, get kef elə. Zaman zaman Çoban İmran öz sənədini düzəltməyə çalışsa da, icra hakimiyyətinin yolunu saman yoluna döndərsə də heç bir xeyir olmaz. Günlərin bir günü başqa bir çoban yoldaşı İmran kişidən 102 xidmətinə zəng vuraraq şikayət edir ki, həmkarı öz sürüsünü bu adamın yerində saxlayırmış. İmran kişi də əlində öz yarımçıq sənədləri gəlir polisə izahat verməyə. Məlum olur ki, bu boyda məbləğin qarşısında İmran kişiyə verilən sıradan bir yarımçıq, hətta sənəd də demək mümkün deyil ki, adi kağız parçasıdır. Konsert də məhz burada başlayır. İmran kişi başına gələnlər barədə polisə geniş şikayət məktubu yazır. Araşdırma başlayır. Aparılan tədqiqat zamanı adı çəkilən şəxslər hamısı polisdə pulun icra başı Ziyəddin Əliyevə çatdığını rəsmən bildirirlər. Az qalı unutmuşdum. Bu davalar gedib iş polisə çıxanda Ziyəddin Əliyev tədbiri başlıq edib öz malını Xanlar Heydətovu və icra nümayəndəsi Ramin Nəcəfovu köhnə tarixlə işdən çıxarır. Gələk polisə. Polis görür ki, iş qəlizləşir, iş ötürür rayon prokurorluğuna. Rayon prokurorluğunda araşdırma başlanır və yenə də bütün tərəflər gəlib şahid sübutla bildirirlər ki, pul Ziyəddin Əliyevə çatır. Prokurorluq da görür ki, söhbət qəlizləşir, iş ötürür baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinə. Bu zaman Ziyəddin Əliyev bütün imkanlarını işə salaraq Xanlar Heybətovu ələ alır ki, bircə mənim adımı çəkmə. Bütün məsələləri yoluna da qoyuram, səni yenidən işə də götürəcəm. Xanlar Heybətov da onun şirin dilini aldanıb, digər iki idarədə verdiyi ifadələrini ciddinə olaraq hər şeyi öz boynuna götürür və ona 4 mart belə cinayət işi qaldırılır. Hansı ki, mart ayının 3-də səhər saat 10-da Quba rayon məhkəməsində artıq bu proses başlayacaq. Ziyəddin Əliyev hal-hazırda Xanlar Heybətovu işini qurtaracağını vəd etsə də, ancaq bu da məlumdur ki, hər halda özünü sudan quru çıxarmaq üçün Xanlar Heybətovu qurban verməyə hazırlaşır. Bu bir fakt. Əlbəttə ki, növbəti buraxılışlarımızda Ziyəddin Əliyevin işdən çıxardığı digər şəxslərin də müsibət hekayələrini sizinlə bölüşəcəyəm. Axı, niyə? Axı, niyə bir rayonun gəncini, yaşlısını, axsaqqalını, öz maddi maraqlarına qurban verəsən? Axı, niyə heç bir himayədarı olmadan, dişlə, dırnaqla, min bir əziyyətlə özünə kariyera qurmağa müvəffəq olmuş insanlarımızı belə kənara tullayasın? Axı, niyə bütün bir rayonun ziyalılarını məhv etməklə bir regionun, hətta dövlətin kadr siyasətinə, kadr potensialına bu boyda zərbə vurasan? Axı, niyə?